anadır yaşadan, hayat veren övladına. Analık duygusu nesip olur her kadına. Kara saçların ağarır yaman, ana canana ben kurbanam adına. Bir arzum var geme düşmesin o gül arzum. Çünkü evvelden ne gecen olup ne de gündüzün. Sana bir ömür borcum bitmez canım ana. Sen benim anam, hayatım, üreyim sen. Beni ezizleyen, koruyan meleğim sen. Bir arzum var geme düşmesin o gül arzum. Çünkü evvelden ne gecen olup ne de gündüzün. Sana bir ömür borcum bitmez canım ana. Sen benim anam, hayatım, üreyim sen. Beni azizleyen, koruyan meleğim sen. Ruhumsan, ömrümsen, gözümün karası, dünyanın en güzel anası. Sen benim anam, hayatım, üreyim sen. Beni azizleyen, koruyan meleğim sen. Dünyanın en güzel anası. Dünyanın en güzel anası. Dünyanın en güzel anası. Sabahınız xeyir, çox sağ olun. Gününüz uğurlu olsun. Necəsiz, nətəsiz? Çox sağ olun. Bu işiniz inşallah ruzlu, bərəkətli olsun. Canınız sağlam olsun. Tamaşaçılarımızı salamlayıram. Hamının sabahı xeyir olsun, günü uğurlu olsun. Ruzlu, bərəkətli olsun, canları sağlam. Ocaqları isti, qazanları qaynar olsun. Amin, mən dualarımı elədim. Amin, amin, amin. Her şey yaxşıdır. Şükür Allah'a, şükür. Her şey yaxşıdır. Bu bayram ərəfəsində hamı bilirik ki, öz evlərində gündəlik bir düşünə eləyir və hazırlaşır. Bəli, bəli, yavaş-yavaş hazırlaşır. Mən istərdim ki, bir mahnı oxuyum ana. Mən amma özüm oxuyacağım. Özüm oxuyacağım. Özüm. Soy, həmin. Ay qaşı qara, gözü qara, zəhvi sadə. Qəs alma məni qüssə qəmə intizarə. Ay qaşı qara, gözü qara, can pisarə. Qəs alma məni qüssə qəmə intizarə. Ay qaşı qara, gözü qara, can pisarə. Qəs alma məni qüssə qəmə intizarə. Ay qaşı qara, gözü qara, can pisarə. Qəs alma məni qüssə qəmə intizarə. Ay, çox sağ ol. Bu özəlliklərlə məni şımartırsınız. Sabahınız xeyir olsun. Necəsiz? Bax, sən, sən, sən hamınıza deyirəm.
Bize bakanlar, bizi görenler, bizi izleyenler, büyük sevgiyle geldik bu seherde evinize. Çünkü Xəzərdə sevgi esaslı, bilirsiniz, her güne böyle başlamağın bir başka güzelliği var, bir başka özelliği var. Bugün de keyfimiz necədir? Yine şıksınız beyler. Allah, süper. Maşallah, maşallah, maşallah olsun bize. Yaşadın mı her şeyi? Sabahların sultanı qalıb. Eləyəm, donuşmuşum. Öp, öptüm. Öptüm, mat elədim. Yox, o sabahlar. Sultanı. Ha, deyək bir yerdə. Ha, bir yerdə. Deyək də, ha, yaxşı. Ya, sabahın xeyir olsun. Sabahın xeyir olsun. Sabahların sultanı. Mən çaşdırırsan, öyrənməlisən bunu, get yerinə. Keç, keç, yox, yox, xoşuma gəlmir. Öyrənmiş, evet. Yox, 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 yaxşı öyrənməmişsən, xoşuma gəlmir. Bu hazırlıq idi, sabah imtihan verəcəksiniz, biləsiniz. Necəsiniz, keyfiniz, halınız necədir? Ana, sən necəsin? Yaxşısan? Əla, maşallah, yaxşı ol. Mama bugün nə bişirir mənim gözümün ışığı? Anam, canım anam, əlləri qızıl anam. Tamam. Bugün nə bişiririk, nə yeyirik? Mətbəximizdə şirin günüdür. Mən görə bugün bir pirog bişirəcəyik. Yəni bu pirogun tərkibinə biz necə deyim, maşından çəkilmiş fındıq və qoz ləpəsi də vuracağıq. Yəni həmişə adətən doğrayıb vururdu. İndi amma tam ovulmuş. Yəni bax belə çəkilmiş, narın çəkilmiş ləpə istifadə eləyəcəyik. İstifadə eləyəcəyik. İlla ki qoz fındıq olmalıdır, yoxsa başqa da istifadə eləyə bilərik? Yox, başqa da quru meyvələrdə eləmişik, ondan kişmiş də eləmişik. Hər bir şey eləmişik. İndi amma bu dəfə bunu bir də ki quru meyvələrdən də indi gəlişə olsa o zövqə görə də istifadə edə bilərik. İstifadə eləyəcəyik. Digər tərkibində nələr var? Burada qatlaşdırılmış süd var. Sonra adi süd var. Duru yağımız var. Yumurta var, un var, pesok var, yağ var. Sonra bir də vanil qabartma tozu. Həmişə ki, gəlməmiş. Maşallah, hər şey varkən məncə işə başlayaq. Mətbəximizdən bugün də gözəl tamlar gələcək, gözəl ətirlər gələcək. Allah təala evlərinizi ruzulu, bərəkətli, ocaqlarınızı, isti qazanlarınızı dolu və qaynar eləsin. İnşallah, gözəl günlər yaşayırıq, bayram abu havasındayıq. Novruzun eşqi bir başqa, amma mart gələndə bayramlar təbii ki ayı hesab olunduğu üçün bizim qadınlarımıza həsr olunan özəl gün var. 8 mart günü Dünya Qadınlar Günü kimi qeyd olunur və bugünkü gündən artıq başlamışıq sabaha hazırlığı. Elə bugün də konsert, gözəl bayram əhval-ruhəli bir proqram təqdim edəcəyik. Düşündüm ki, bu proqramda gözəl nəğmələri ilə, gözəl dəsti xətti ilə illərdir peşəkarlığı ilə hər kəsin zövqünü oxşayan, ən çox anaların, bacıların, xanımların sevə-sevə dinlədiyi, ifalarını, repertuarını çox sevdikləri bir dostum olsun, əzizim olsun, doğmam olsun və o da oldu. Təşəkkür edirəm ki, bugünkü proqramımıza sevə-sevə təşrif buyurub, yenilikləri ilə, ekskluzivləri ilə gəlib, əli dolu, maşallahlar olsun, sənət boğçası dolu. Elə indi də ekskluzivlə başlayır. Ekskluziv ifa ilə başlayır. Siz xanımları, hamımızı təbrik etmək üçün gəlib mənim dəyərli dostum, işinin peşəkarı və sənətkarı Elnur Məmmədov qarşılayıram. Xoş gəldin dostum. Sevgidir, yüreğimdə gizlidir. Mənə baxan gözlərin niyə belə qəmlidir? Sənin adın sevgidir, yüreğimdə gizlidir. Mənə baxan onun adı sevgidir, yüreğimin içinde yaşa
deme hiç kime, onun adı sevgidir. Çok aktardım, aradım, İnan yine kalmadı. Senin yok başka adın, senin adın sevgidir. Onun adı nedir, ne sihirdir, senin adın sevgidir. Yüreğimin içinde yaşa gülüm çekinme, bir cedime hiç kime, onun adı sevgidir. Yüreğimin içinde yaşa gülüm çekinme, cedime hiç kime, onun adı sevgidir. Onun adı sevgidir. Adı sevgidir. Sen. Bəli, senin adın sevgidir. Hakikaten. Müsəlik Hanım, əziz dostum, salamlayıram və Lütfiyə Hanımı salamlayıram. Var olun deyirəm. Mən sabahki bayramı bugün qeyd edəcəm. Bəli, əziz qardaşlarımı salamlayıram, musiqiçi qardaşlarımı salamlayıram, bütün Azərbaycan xalqını salamlayıram. Vah! Ne güzel. Bir nefes göre gidin söz dedi mi? Maşallah maşallah. Bu ondan irayla gelir ki diyafragması büyük olan. Güzel sesli, güzel avazlı bir müğayyini danışır. Mahnını beğendin mi Büşka? Can Büşka? Çok teşekkür ederim. Ben çünkü son baktar. Ümumiyyətcə Vüsalək Hanım'ın şehrinden başka mahnı okuyabilmirdim. Ama bugün illerden sonra Aynur Adil kızının, bəli, mən buradan salamlayıram Aynur xanımı, Aynur Adil kızının musiqisi, sözleri Kemal xanıma aid olan Rüstəm Zalın sözlerini bəstələmiş. Çok güzel, onun adı sevgidir, ama ben deyirəm sənin adın sevgidir ve fırsatdan da istifadə edəcəm. Mən sabah Azərbaycanda olmadığımdan, hamı bilir, ayın inşallah 9-u Almanya'da büyük konserimiz olacak. Almanya'da büyük konserim var, uğurlar arzuluruq, bol şans diliyorum. Teşekkür ederim. Sağ salamat inşallah, Allah'ın izniyle gidelim. İnşallah. Ve planımızı belə elədik ki, mahnını aslında sabah təqdim edəcəkdi. Dedim, yox, Büşka ilə danışacağım. Mahnını məhz Büsalı xanımın verilişində Xəzər televiziyasında təqdim edəcək. Ve ayın 7-si. Ve mahnıdan direkt sonra, verilişdən direkt sonra, mahnı bütün her yerde yayımlanacak ve bugün hanımlar əsr eləyəcək. Çok aziz hanımlar, bayramınız mübarek olsun. Bayramınız mübarek. Çok çok teşekkür ederim Elnur, bu etimadına görə, bu diqqətinə görə, bu dost canlığına görə. Bizim təbii ki efir görüntüsündən ayrı bir səmimiyyətimiz, bir doğmalığımız var. Mən burada sənin aileni salamlayıram, mamanın ellerinden öpürəm, Allah can sağlığı versin, hanımını salamlayıram. Allah korusun bütün hanımlarımızı, evin necə deyirlər, böyü, sunu, dirəyi bəylərdir deyirlər. Ama mən düşünürəm ki bu dirəyi belə tutan hanımlardır. Onu sağlam, gümrah, gözəl ruhda tutmaq üçün bir qadının çox böyük yəni əziyyəti var. Ona görə də bütün xanımlarımız Allah Taala sizi qorusun, bizi qorusun və bir-birimizə qarşı gözəl niyyətli olaq. Ən əsası, ən önəmlisi. Və oğlanlarım, mən maşallah olsun. Sənin o gözəl balavı təbrik edirik. Canım sağ ol. Çox sağ ol əzizim. Var ol. İnşallah, inşallah. Allahdan arzulayıram ki Allah daima bütün valideynləri o balalarının hoş günlərini görməyi nəsib eləsin. Arzulayıram Allah, o gül balavın, o gözəl balavın daima şad günlərinin şahidi olasın. Sağ ol, ay dayısın. Amin Allahım, amin. Toyumu özün aparasan, ay dayısın. Amin.
İnşallah. Canım sağ. Hoş geldin. Teşekkür ederim. Sen harada hoştu, harada üreğine hoş gelir, gözüne hoş gelir, özünü rahat hissedersen orada otur. Gözüm üstte, gözüm üstte mermez. Ve nöbeti konağımız da var. Elnur'umuz, Ezzimiz buradadırsa, ben düşünürüm ki o dostumuz da mütlak olmalıydı. Ben Susi ile istedim ve üzerinde durdum ki bu dostum da burada olsun. Düzdür, onu Elnur'un sayesinde tanımışam. Ama insanın değerleri, səmmiyyəti, keyfiyyətli insan olmağı. Çox təəssüf hissilə deyəcəm ki, hər kəs bacarmır. Təəssüflər olsun ki, o keyfiyyətli insan olmağı. Allah Teala hər kəsi insan olaraq yaradır. Amma bir də insandan əlavə bir adam olmaq lazımdır. İçim, insanın içindəki, xarakterindəki, xüsusiyyətindəki adamlıqdan söhbət gedirsə, mən hər zaman deyirəm ki, çox dəyərlidir, çox əzizdir. Nə vaxtda, nə vədədə olsa belə biz musiqi işi olsa, sənət işi olsa tez deyirik ki, hə, Rasim var, bilirik ki, öhdəsindən gələcək. Mənim bəstəkar dostum, aranjmançı dostum, maşallahlar olsun, peşəkar dostum, Rasim Əsgərov buradadır, xoş gəlib bizə. Qonaq gəl bizəm, çıx yaşıl düzəm, qonaq gəl bizəm. Çıx yaşıl düzə, qonaq gəl bizə, çıx yaşıl düzə, qonaq gəl bizə. Gəldi qonaq bizə. O qədər xoş söz dedi ki, adam utanır, oradan çıxmaq istəyir ki, bəlkə dalaqa edin. Cavabınız xeyir olsun, mən belə fürsətlə istifadə edirəm. Sizin timsalınızda bütün xanımlarımızı təbrik edirəm. Gülüş üzvüzdən heç vaxt əski olmasın. Elə demək olar ki, ilin 365 günü bizim xanımlarımızın günüdür. Həmişə xoş, firavanlıq, anamızı da salamlayırıq. İnşallah gerçək boyu təqdirlərimiz var. Bugün bizimləsən, deməli, gözəl musiqilər dinləyəcəyik, peşəkar musiqilər dinləyəcəyik, maraqlı yeniliklərimiz var. Odur ki, gözünüz, qulağınız bizdə olsun, çoxdan da görmədiyiniz bir gözəl xanımı da dəvət etmək istəyirəm. Hə, Elnur komandasını yığıb gəlib deyəcəksiniz. Bəli, belə eləmişik, belə hazırlamışıq ki, bugünkü proqramımızdan zövq alasınız. Çünki bu insanları hər verilişlərdə görmürsünüz, tez-tez görmürsünüz. Bugün əməlli başlı bayram etmişik ya. Vişka, mən bir şey deyim. Çox sevinirəm ki, veriliş kasatlığı olsa da təktik olsun var. Və sevə-sevə hansısa bir yeni işimizi təqdim edəcək və ürəyimiz istəyən o verilişi aparıcı olan insanlar var. Onlardan biri məhz bizim əzizimiz Vüsalə xanımdır. Ki, sevə-sevə burada yeni işlərimizi təqdim edirik. Həqiqətən. Çox sağ ol ki, varsın. Çox sağ ol ki, belə gözəl verilişlər təqdim edirsin. Var olun. Çox önəmlidir. Ora gələndə anam bilirsən nə deyir? Anam deyir ki, ay Allah, Allah eləsin Lütfiyə xanım, gözəl yeməklər eləsin. Deyirəm, ay qız, yeməyi getirəm. Niyə deyəsən, pərizdəsən, yəqin mama ana ürəkdir də. Pəriz, belə pəriz olar. Pəriz yox, pəriz. Gecə saxlamaq lazım. O mövzuya gələcəyik, ora keçəcəyik hələ. Maşallah, maşallah. Mən heç səni belə bilmirdim ki, bax, bu qədər doğrudan da insanları ona görə tanıya-tanıya sevir insan. Həqiqətən də mən bu sözün, bu kəlmənin arxasındayım. Çox insanlar var ki, üzdə görəndə biz deyirik ki, məsələn, hamımıza deyirlər. Yəki xanadır, özündən razıdır, müştəbəhdir, nə bilim, belə filan. Amma zaman keçir, vaxt vədə olur, bizi tanıyaraq, haradasa görərək, adi bir mağazada belə o qədər xanımlar olur ki, yaxınlaşır, deyir ki, vay, mən sizə özünüzə o qədər razı bilirdim. Bayaqdan görəm, hamıla dediniz, gündüz, darsı, və yaxud da nə bir şey, bir əşyə axtarır xanım keçən mağazada. Mən əyilmişəm aşağıdan vitrinə götürüb verirəm, bax, bir... Aa, siz necə Vüsalə xanıma oxşuyursunuz? Deyirəm ki, hə, nəm ola bilər? Ay, səsi də oxşuyur, özüdür. Deyir, ay, siz necədir belə mənə kömək elədiniz? Kimsə olsaydı eləməzdi. Deyirəm, yox, niyə eləməsin ki? İnsanıq da. Yəni, doğrudan da bizi tanıyaraq bilirlər insanlar ki, hə, kim necədir, hansı xüsusiyyətə, hansı xasiyyətə malikdir? Hərdən özümü tanımıram. Hə, ona görə yox. Mən səni yaxşı tanıyıram. Bilirəm, birazdan ətraflı söhbət eləyəcək bugün dostum. Həm söhbətlərdə eksklüzivlərlə gəlib, həm mahnılarda eksklüzivlərlə gəlib. Və bir dəyərli, gözəl xanım dəvət eləyəcəm. Həqiqətən gözəldir, o qədər nazlıdır, o qədər incədir, nəvazişlidir, səhnədə duruşu, baxışı, yerişi. Hər biri toparlanıb sanki onun səsində özünü biruzə verib ki, biz onu səsi ilə, məlahətli, xoş avazı ilə çox sevirik. Elə ona görə
göre de istedim ki bugünkü programda məhz Ülviyə Tağıyeva da olsun bizde. Hoş gelip Ülviyə Hanım. Salih Hanım, necəsiz? Hoş gördük Elnur, necəsiz? Hamınızı salamlayıram. Bizə baxan izləyicilərimizi salamlayıram. Mənim üçün bugün çox xoş oldu sizləri görmək. Təşəkkür edirəm. Bir nəfəsini dəyirəyə, bir daha təşəkkür edirəm. Var ol, səsinə, avazına, ruhuna sağlıq, nə yaxşı varımızsan. Əyləş, rahat tək də əyləşə bilər Ülviyə.
Başka yok diye heç kim sizden başka heç kimi çağırmamış. Elə şey olar. Mən bu üçlünü necə poza bilərəm? Üçlü artık dörtlüdür. Maşallah maşallah. Bəli, bugündən etibarən biz dörtlü olarak grup halında. Ay Elviya hoş geldin. Vüska şehir, mən kitab şehirlər istəyirəm Vüska. Var ya. No, ver tövbe Vüska. Yine kitab lazımdır sana. Əslində mamanın sözüdür. Bunları bəsdir vərəqlərdə, dəftərlərdə gəzdirdin. Bunları kitab ilə çatdıra bilməm. Yəni maraqlanmaq, üstündə durmaq çox önəmlidir bu dönəmdə. Mən həyatımda 3 dənə kitab oxumuşam. Mən buna itiraf edirəm vallahi. Bir oxuduğum həqiqətən də bizim Allahın bizə bəxş elədiyi Qurani Kərimdir. Bir oxuduğum mənim öz əmimin məqalələridir. Yəni yazıları və Vüsalə xanımın kitabı. Sevə-sevə oxuduğum 3 kitabım var. Və onu sevə-sevə də saxlayıram. Həqiqətən. Vüsalə xanımın kitabını oxuyanda mən elə bilirəm ki, başqa bir həyatı yaşamış kimi, yəni özüm girəm başqa bir insanın həyatına, o qədər içdən, o qədər təbiiliyi var ki, mən ona görə başqa şeirlər mənə təqdim edirlər, mən heç bir şeirə mahnı bəstələyə bilmirəm. Üzür istəyirəm, bəstəkarlardır. Yeganə şeirlərdir ki, mən bu xanımın şeirlərinə, o şeirləri oxuduqca mahnılar gəlir. Özünü dəfn etmiş oldum. Sevgi unutmaq olmur. Deyirlər sevgini unutmaq olmur. Kaş ki, sənsiz, mən xarı bülbül, azadsan, xilaskarın Azərbaycan əskəri. Vallahi deyirəm, yeganə şeirlərdir ki, o şeirləri oxuduqca musiqi özü gəlir. Qız, sən nələr bacarırsan, maşallah. Ona görə mən, bax, anamıza təşəkkürümü bildirəm. Həqiqətən də hər insanın uğuru, hər insanın qazandığı xoş sözlər onun valideynlərindən gələn tərbiyə, gələn yönəltim, gələn yoldur. Mən yaxşı insanlara görə onun valideynlərinin qarşısında həm baş əyirəm, düzdür, mən Allah qarşısında baş əyən insanam. Gözəl valideynlər qarşısında mən baş əyirəm ki, o valideynlər xalqa, dövlətə yararlı insanlar yetişdirirlər. Eynən Vüsalə xanımdan yanaşım, mən əziz dostlarımı da deyə bilərəm. Çünki həqiqətən də dövlətinə yararlı insanlardır. Həm sənətləri sənət, həm qürurları qürur, həm mənlikləri mənlik. Bunlar çox çətin bir şeydir. Sənətkar deyilən anlamda, bəzən görürsən ki, kəsatçılıq olur, hansısa bir yön olmur. O qədər tanıdıqlarımız var ki, böyük sənəti var, amma bir qram istəmirsən, o danışsın. Həqiqətən, danışana deyirsən ki, ay Allah, bunu aparın. Həqiqətən, belə tanıdıqlarımız var. Aparın. Böyük sənəti olan insanlardır mı? Valla, yəni olan bir şeydir. Biri var ki, mən burada Vüsalə xanımdan nəyə alada bilərəm ki, Vüsalə xanım da tanıyır, mənim tanıdığımı. Bakı balaca şəhərdir, hamı hər şeyi çox gözəl bilir. Yalandan deyə bilmərəm ki, apelsin yaşıl rəngdir. Hamı bilir ki, apelsin, məsələn, narıncı rəngdir, narıncı rəngdir. Ona görə mən çox sevinirəm ki, mənim ətrafımda Allah taala mənə bəxş eləyib, belə dostları, məhz Vüsalə xanım kimi, Rasim Əskərov kimi, Ülviyyə xanım kimi. Həqiqətən, çox sevinirəm. Həqiqətən, özəlliklə, bayalına görə söylədim ki, insanlar bir-birinə vasitəçi göndərilir Allah taala tərəfindən və bir-birinə dəyər verməlidir. Yəni, ən önəmlisi də xanım olsun xanımın, bəy olsun bəyin, ayağından çəkmək, nə bilim, kiminsə uğuruna sevinməmək kimi bir hissi özümdə ümumiyyətlə hiss eləyə bilmirəm, inkişaf elətdirə bilmirəm. Özümdən, məsələn, nəsə eşidəndə də o qədər bədbin oluram, o qədər üzgün oluram ki, həmin günü. Axı, yəni, mənim məsələ kiməsə qarşı, nəyəsə qarşı, heç bir agresiyamı deyim, heç bir kinimi deyim, nə bilim, o insan içində olur, məfhum hisslərdə Allah da onlardan qorusun. Formalaşdıra bilməm, amma görəndə sonra da o insan arxada danışıb gəlib üzdə sənə salam, necəsən, canım, cicim deməsi artıq üzünə baxa bilmirəm, gülə bilmirəm, danışa bilmirəm ki, axı sən bu olmamısan da, yəni bu deyilsən, doğrudan da necə sonradan o süyünün maskanı geyinib bir-birimizə baxa bilirik. Bax, bu insanlardan Allah taala bizi qorusun. O deyir, vəhşi deyirlər bəzən heyvanlara, deyirlər ki, dünyanın ən vəhşi heyvanı, nə bilim, ən kəsici, nə bilim, aləti yox.
hər şeydən qorxulusu vallahi insandır. Çox, çox qorxulusu elə insandır ki, formalaşmamış, əhilləşməmiş və insani keyfiyyətlərlə adamlaşa bilməmiş insan. İnsan adında ola bilər, amma nə olsun ki? Çox əziz Vüsali xanım. Amma bir şeyə çox sevinirəm ki, Allah Teala sevdiyi qullarının gözlərini açmağı çox gözəl dərəcədə bəxş edir. Sevdiyi quluna. Çox sevindirəm ki, Allah Teala bizə onu görməyi nəsib edib. Bəzən insan var ki, düşməni gözünün qabağındadır, onun ayağını qazan gözünün qabağındadır, onu Allah Teala gözünü açmır, onu görə bilmir. Mən onu çox sevindirəm ki, biz onu görməyi bacarırıq. Düzdür, bəzən dözə bilmirik, amma sevinirəm ki, onu görməyi bacarırıq. O çox gözəl bir şey. Deyir ki, bu yaxşı ki, pislər var ki, yaxşılar bilinir. Yaxşı ki, yaxşılar var ki, pislər seçilir. Ay, nə gözəl sözüdür. Düzü, seçilənlər yaxşı insanlardır. Çox gözəl sözüdür. Bunu bir yerə yazacaq, mənim üçün yaz saxla. Yazdım. Sən dostunun düşmənini bilirsən? Hə, bilirəm. Əlbəttə ki, elə soğur ki, mən bilmirəm. Mən bilmirəm. Sən yarsın yerdə daxı. Mən birazdan istəyirəm bir dənə mahnı oxuyum. Bax, ortadakı qardaşımıza deyəcəm ki, oyuna xahiş eləm, hamı baxsın. Aydan, aydan. Niyə məhz Cahid oynasın? Çünki onu oynamağına hamı belə də baxır. Xoşu gəlir, aydan, aydan. Tutuzdurmuşsan, ha? Mən çoxuyum. Belə deyək, oynamaqla tutuzdurmuşsan, Cahid, belə çıxın. Bəlkə büskə, oxuyum. Oxuyaq, gəlsin. Oyna. Çox yepyeni mahnı, bunu da ilk dəfə oxuyuram burada. Cahid də oynasın, baxaq. Ekskrizimdə. Ürəyimə doldun, şirin çal oldun, ürəyimə doldun, həyat.
Yani çok teşekkür ederim Elnur. Çok mahnıya göre. Bu mahnının müellifi çok değerli sənət insanı Eflatun Qubadova təşəkkürümü bildirim. Bəli, Eflatun bəyimə böyük sevgilər göndəririk. Eflatun bəyindir. Bu mahnını Almaz xanım Saraylıdan eşitmişəm. Mən də eşitmişəm ama Eflatun bəyimə dedim ki, Almaz xanım bu mahnını oxumaq istəyirəm. Çox ürəyimə girib. Dedi, Elnur bilirsən mahnının müəllifi Eflatun bəy. Dedim, aa bilmirdim. Biraz nədir, Eflatun müəllim mənimlə zəng elədim. Ondan da izin aldım. İki gün sonra, təşəkkürümü bildirim. İki gün sonra qonaqda Eflatun müəllimizdə. Eflatun müəllim, hələ var. Var hələ. Burada gələn salamlı. Gələn həftə qonağımızdır inşallah. Yox qardaş, 2000-ə gəlirəm toy oynamağa. 2000-ə. 2000-ə. Hə. Yox, 500 manat oxumağa gəldim. 2000 manat oynamağa. Sən nəsən? İndi deyəcəkdim ki, bundan sonra səni toya oynamağa da aparacaqlar. Artıq oynamağa zənglər gəlir, bəli. Allahım, bəlasız sənə, bəlasız. Ay səni. Biz reklam fasiləsinə ayrılırıq. Bəli, reklamlar. Yükünü çekebilirsen desen de sevirem sevebilirsen bir dünya sevgini bölebilirsen koy senin kalbinde gizli yaşam bir tane yükünü çekebilirsen desen
En sevdiğim seslerden biri. Möhteşem eser. Allah Azerbaycan sahnesinden bu güzel sesi eksik eləməsin. Amin. Həqiqətən. Var ol, Əziz Ülviyə, var olasın. Çox çox təşəkkür edirik sizə. Çox möhteşem əsərdir və siz onu o qədər mükəmməl, o qədər gözəl ifa etmişsiniz ki, qəlblərdə iz bıraxan və hər zaman da yad olunduqca, belə deyək də o insanın bədənini ürpədən bir belə ifa olur da ki, sənə çox doğma olur, çox əziz olur. Xatirələr yenilənir, nostalji yaşadır sənə. Artıq illər keçib deyə mən bunu rahatlıqla deyə bilirəm ki, doğrudan da ötən illərin nostaljisini bizə verir bu mahnı. Hər ikinizə sonsuz təşəkkür edirik. Mən bilirəm, sizi sevən, sizin bu ifanızı çox sevən tamaşaçılar adından da təşəkkür etmək istəyirəm. Nə gözəl ki, Elnur, seçmişsən Ülviyəni zamanında bu duet ortağı olaraq, həqiqətən. Yeganə insan olub ki. Bilirəm mən o tarixçəni. Bir aydan çox bu insanı mən axtarıb araşdırıb və yalvarmışam ki, nə olar? Gəl oxuyam. Bəli, oxumaqdan əlavə ki, mən Ülviyə xanımın görüm və Ülviyə xanımdan danışım ki, bu mahnını duet oxuyam. Tək bu deyil, ümumiyyətcə duet oxuyam. Mən təşəkkürümü bildirəm Ülviyə xanıma və onun həyat yoldaşından mən çox sağlığımı bildirəm ki, o insan xanımını bu gözəl səsi əsirgəmədi, imkan vermədi ki, qoymadı ki, məsəl üçün izin verdi o səs batmasın. Nə gözəl. Mən təşəkkürümü bildirəm Murtuza qardaşıma. Sənətə hörmət eləyən, bilən, anlayan, sənət sevən insandır ki, çünki bilir ki, sevdiyi xanım, hörmət etdiyi xanım, ailəsinin baş tacı etdiyi xanım məhz insanların öz səsi ilə, avazı ilə, gözəllikləri ilə sevgisini qazanıb. Mən düşünürəm ki, Ülviyənin də bu gözəlliklərdən, bu istedaddan, bu bacarıqdan məhrum etmək bir günah olardı. Çünki sənət adamları təkcə özlərinə aid deyirlər, ailələrinə aid deyirlər, ümumiyyətlə, xalqındırlar. Bəli, ona görə Ülviyə uzaq olmaq olmaz, bilirəm başın qarışıb gözəl balana, Allah saxlasın. Qız balası var Ülviyənin 5 yaşında, maşallah, maşallah. Onu da təbrik edirik buradan. 8 var sabah bayramı münasibətlə təbrik edirik. Bəli, o da balaca qız, balaca qadınların gələcəyidir. Və ona görə də istəyirəm ki, bir söhbət eləyək. Bilirəm ki, çox belə titiz yanaşırsan övladına, hər şeydən öncə övladım gəlir, ailəm gəlir deyilir. Hətta verilişlərə elə olub ki, gəlməyib, bir salıq xanım. Bilirəm, mən Ülviyə bəs verilişə deyir, Elnur, valla mən bu uşağı qoyum çıxa bilmirəm. Çox belə öyrətməyin də sən narahat eləmir ki, yəni bu qədər özünə bağlamaq. Əslində, mənə hamı deyir ki, yəni biraz sərbəst bıraq. Yəni, get, gəl, qoy, öyrəşsin. Məsələn, müəllimələri deyir ki, yəni öyrətmək lazımdır artıq. Amma o qədər mənə bağlıdır ki, mən də ona bağlayam. Ki, məsələn, tapşırıb gedəndə, məsələn, indi bu dəqiqə anamın, bacım qızının yanındadır. Amma yenə də mənim fikrim oradakı görsən, ahı neynədir? Ahı necə oldu? Məsələn, ağlamadır, məni istəmədi. Yəni, istəmədi, onu incidim. Deyirəm, yəni, nə qədər bacaram onun yanında olumda. Valla, hər valideyn belədir. O qədər belə... Yəni, sevgiylə, istəklə, diqqətlə yanaşmağımız mütləqdir ki, amma vaciblərimiz var. Yəni, təbii ki, işimiz, sənətimiz, qazanç yerimiz, Allah təala ailəni qorusun, sevdiklərini qorusun. Mən düşünürəm ki, bu qədər öyrətməyin də sənin özünə də ağır gələr. Sabah övladında həyata atılmağı, onun həyatda tam insan olaraq, bir qadın olaraq formalaşmağı, səndən asılı qalacaq hər şey sənin gözünə baxacaq ki, sən hə deyəsən, sən yox deyəsən, sən aparasan. Rahat ola bilmirəm. Bayaq biz reklam fasiləsində də söhbət edirik. Deyirəm ki, Ülviyə elə şey yoxdur. Bilmirəm, hara gedirsən, getmirsən, özün bilərsən. Amma mən çağıranda mən sizə burada görüm. Doğrudan da mən bu cür sərvətin, bu cür səsin, bu cür istedadın itməsini, yaddan çıxılmasını zaten yaddan çıxılmayacaq. Bax, bu mahnılarla imzanı vurmuşsan. Amma tamaşaçılarımız da bəzən unudurlar ki, Ülviyə, hansı Ülviyə axtarırlar arasında? İlla ki, deyəsən ki, filan mahnı ya göstərəsən. Ona görə sən mütləq dəyərləndirməlisən, gözəl nəğmələr. Yazılmalıdır Ülviyə üçün. Mən bu mahnıya görə mən Aygün Səmənzadəyə çox sağlıq bildirəm və Nazim Məmmədov, Allah rəhmət eləsin o insana, bu mahnının sözlərini yazıb, çox hörmət etdiyim, çox əziz bir insan idi mənə həqiqətən də, ruhu şad olsun. O qədər gözəl insan idi, o qədər gözəl Azərbaycan incəsənətindən töhfələr vermiş bir insandı, əslində tam başqa bir sahənin insanıdır, amma o qədər gözəl duyumu var idi insanın, o qədər gözəl musiqi duyumu var idi və bu mahnının da əsas bu mahnını sevə-sevə dinləyirdi. Deyirdi, mənim öz həm yerli, mənim Naxçıvanlımın səsi məni valeh eləyir. Bay bay. Allah rəhmət eləsin, Nazım müəllimə, ruhu şad olsun.
Çox təşəkkür edirik. Rasimin yeniliklərindən danışmaq istəyirəm. Rasimdə nələr var, nələr yoxdur. Zaten xəbərdaram ara sıra. Amma bir mahnında yeni bir iş görmüşdün. Sonra Samirlə bir iş eləyirdiniz. Nə oldu axır, neynədiniz? Yenə Samir tənbəllik elədi, gəlmədi. Bildim, bildim elə ki nə olubsa Samirdən olub. Samiri də salamlayırıq. Salam, əgər yuxudan durubsa salamlayıram. İnşallah ki durar. Yox, yenə layihə eləyəcəkdi. Gördüm, bəzi yuvanmalar var. Təklif gəldi, bir şirkətlə əlaqə qurduq və yeni, elə dedim, bu ilə mən kliplə start verdim və yeni bir mahnı bəstələdim, aranjman elədim, ifa elədim və onu kliplə təqdim elədim. İnşallah qismət olar burada da. İnşallah, bəli, təqdim eləyəcək. Amma mən bir tərəfdən də istəyirəm ki, bu sənət adamları ilə işlərindən danışaq. Təbii ki, öz dəsti xəttini mütləq saxla. Çünki sənin sadəcə bəstələrini dinləmək belə insanın ruhunu sakitləşdirir. İndi bu ayda yeni işlər gəlir. Kimlər var hal-hazırda? Namiq Qaraçukurlu da bilirəm, çox iş birliyiniz var. Namiq bəylə salamlayıram. Mən bunu deyim, proqramımız ilk başlayır. Mən Namiq bəyə qonaq istəyirəm proqramımıza. Biz danışmışıq, planlamışıq, hər şey deyir. Namiq bəy deyir ki, Füsayi xanım, hər şey hazırdır. Bir də mahnım var. Mən çoxdan çox istəyirəm, o eksklüzivlə gəlin. Deyirəm ki, hə, nə gözəl, veriliş təzə, sizi ilə başlayırıq və eksklüziv olsun. Mahnı yoxdur. Deməli, verilişə bəlkə bir həftə qalıb filan. Artıq bizdə də burada hazırlıqlar gedir, hər gün gəlirik, studiya işim sazım, qonaq yoxdur hələ. Və Namiq bəy deyir ki, hər şey yaxşıdır, bir dənə Rasimlə danışmaq olmadı. Deyim, nə? Rasim, o iş məndə. Zəng eləmişəm. Rəskan, mən bilmirəm, sən nə inirsən, elirsən, Namiqin mahnını çatdırırsan. İnan mənə, qısa zamanda onu ərsəyə gətirmək, yəni... Namiqi salamlayıram buradan. Yəni, bəlkə də qısa zamanda belə bir iş hazırlanmamışdı ki, hazırlandı. Amma sağ olun, çox təşəkkür edəm. Mütəmadi olaraq Elnur qardaşımla misal üçün yeni işimiz çıxdı. Daha cəhə növbəti işlər. Bir yenildə mə indi deyəcəm. Hə, yenilik var. Ümumiyyətlə, Elnur qardaşımla davamlı olaraq işləyirik. Silsiləlidir və davamlı olacaq. Nigar Cəmal Eldar salamlayıram. Mart ayında Novruza yaxın bir dənə... Möhtəşəm bir şey olacaq, partlayış olacaq. Nigar Cəmal Eldarın bir dənə möhtəşəm işi gəlir. Yəni, Azərbaycan efirində, səhnəsində belə bir şey olmuyor. Olmuyor, yəni. Məni vau deməyə məcbur edirsiniz. Sonuncu çək. Elə çox istəyərd, belə təqdimatı burada eləyin. Əgər burada rast tanışıldısa, Müsalə qanun verişində eləyim təqdim olun. Əslində Nigar deyib, Nigar dedi bizə, keçən dəfə Nigar qonaq idi, dedi ki, yeni bir işim olacaq, onda da mütləq ki təqdimatı eləyərik, danışmışıq, amma bu işdi bilmirəm. Nigar xamı xüsusi salamlayıram burada, deməli iş çıxır, baxır ki, nəsə oyamı, Rasim elədi, mən bilmirəm ki, Rasim elədi, gör yaxşı belə. Ay, bunu mən əslində düşünmüşdüm. Ara düşünmüşdüm. İnşallah sonuncu çərşənbə ilə Novruz bayramı ərəfəsində yeni bir patlayış, bir iş gələcək. Mütəmadə olaq, işlə və bu aya bir 5-6-dən iş çıxmalıdır. İnşallah, inşallah. Bol olsun işlər, xeyirli, uğurlu işlər. Zatən bilirəm ki, sənin dəsti xəttin imzan varsa, orada savadlı, səviyyəli, dinlənməsi gərəkən və dinləyib də insanı məftun edəcək bir iş var. Çox təşəkkür edirəm. Səni alırıq piyano arxasına, bir dinləyək. Mən bu arada istəyirəm ki, tamaşaçılarımıza səslənim. Sabahki gün 8 Mart Beynəlxalq Qadınlar Günü. Biz canlı efirdə olacaq, proqramımız canlı yayımlanacaq. Özəlliklə istədim ki, proqramımız canlı olsun və bütün heyətimiz iş başında olmağı ilə yanaşı. Çox dəyərli tamaşaçılarımız, istəyirəm ki, siz xanımlar da ola bilər, ən əlxüsus bəylərə səslənirəm. Doğmalarınızı, əzizlərinizi, ananızı, bacınızı, həyat yoldaşınızı, qız övladınızı belə təbrik edib, görüntülü şəkildə çəkib bizə göndərin. Bizim Instagram səhifəmiz bilirsiniz ki, İncə Səhər Xəzər səhifəsidir. Göndərirsiniz, biz o görüntüləri efirdə yayımlayacaq. Gün ərzində göndər mütləq. Mən sabah məhz Eyfelin başlayanın yanından məhz Füsalə xanımı, Lütfiyə xanımı təbrik edib, məhz bu verilişə göndərəcəm. Nə gözəl. O zaman gecikməyin, harada olsaz, hansı rayonda, hansı kənddə, ən ucqar nöqtədə olsaz belə mütləq göndərin bizə. Hədiyə var, hədiyə, hədiyə. Hə, ən yaxşı təbrikə, ən maral təbrikə demişəm. Hədiyə xayiş eləm, şeir istəyirəm. O da sən deyilən daha göndərmirəm də. Niyə elə deyirsən, Büşka? Müsaələ, şeyləri mən güzdən alıram müsaələdən.
Mütləq şehir lazım, şehir. Sen, kitab lazım, kitab. Senin için biri var demişim. Bunu olsa ben ne inersem de Elnur beni öldürür. Onu saklamışam. O senin için var artık. Elbette hediyem var. Hediye ne dedi? Kurban da sana doğrudan da. Ben seve seve seninle işlemek. Oradan da Elnur çok məsuliyyətli biri dedi. İşlemek zövk verir. Hə uşaqlar, sizin de mahnını demiştim de. O gün mənə bir xanım göndermişti mamasıyla. Özellikle gelinlik paltarında maması da başlasın. Ne güzel. Şekil çekti. Video göndərib mənə. Baxıram. Axtarıram ki kız kimdi, mama kimdi. O kadar güzel idiler ki paylaşmışdılar. Bunu çok eleyin. Bizim çok Cahan'ın ana mahnısına sabah ile təbriklərinizi de bir yerde koşup gönderebilirsiniz. Çekin programımızda yayınlanacak. Hakikaten çok güzel mahnı. Ve bir şey de diyerdim ki çok kabiliyetli qrupsuz ha. Maşallah. Həqiqətən yerini bilən həqiqətən komanda qrupsuz. Halal olsun. Mən qrup olmuşam deyənə, mən qrup şəklində Azərbaycanı tanınmışıq deyənə, ona görə qrupun məsuliyyətini, qrupun özünü tutmasını çox gözəl bilirəm. Siz həqiqətən də çox qabiliyyətli insanlarsınız. Uzun ömürlü arzulayıram sizin qrupa. Bir-birinizin qədrini bilin. Elədir. Bir dənə ortadakı qaçıb eləyirəm də. Ortadakı hər də qaçır, sok tökməyə. Buradan qaçır ora. İçimizdə solaya çıxsa birinci o çıxacaq. Amma sola boş şeydir, mən deyim. Yok. En güzel o grup. O grupun civesidir. O daha da duzudur. 14 ilde çok var. Maşallah maşallah. Var olun. Var olun. Rasim Bey dinleyerek alkışlarla seve seve ruhumuz sizde. Bu mahnını ben okumak istiyordum. Sonra dedim eybi yok, sen işini çıkar. Eybi özüme saklar.
Ben bunun üstüne şehir diyerim. Çok ritmik diyor. El eleyip geçmirimiz elinden alabilmeye. Çok yaşamadı hakikaten. Çok, çok. Ara sıra böyle şeyler de besleyelim. Çok teşekkür ederim. Rasim Bey de inşallah Avrupa konserimiz olacak. Ne güzel. Elnur dedim, ben çok sevindim. Avrupa'nın mühteşem bir konsert gözü. Hakikaten. Valla doğrudan da zövk alacağını, seve seve dinleyeceğiniz bir konsert olacak. Ben niye böyle seslenirim? Çünkü bize her gün Azerbaycanlılarımız bakır, benim özüme yazırlar, burada olan konaklarımıza yazırlar. Neçə gün öncə Nüşabə xanım çox dəyərli xanım sənətkarımız qonağımız idi. Ona görüntülü zəng eləyirdilər. Burada reklam arasındakı İsrail'dan, Fransa'dan dedi. Sonra bir də hardansa demişdi, unutdum. Zəng elədilər, mesajları göstərdi ki, doğrudan da hər gün baxırıq, izləyirik. Sanki özümüzü vətəndəymiş kimi hiss edirik. Ona görə demək istəyirəm ki, hansı şəhərlərdə olacaq senin onu deyək? Mən bizim konsert Kölündə olacaq. Almanya'da Bəli, Kolorit qrupun təşkilatçılığı ilə çox böyük bir konsert olacaq. Maşallah. Həqiqətən böyük bir konsert olacaq. Və mən Kolorit qrupun təşkilatçılığına mən təşəkkürümü bildirəm. O qədər gözəl bir konsert olacaq ki, hətta bunu deyim ki, Azərbaycandan tək mən deyiləm. Azərbaycanımızın əvəzsiz səsi olan Nisə xanım Qasımova da olacaq orada. Oy, nə gözəl. Allah can sağlığı versin. Çox dostum, bəli, Xatun Nurdu olacaq. Çox gözəl. Rəşad İlyasov olacaq. Kemalə Nəbiyev olacaq orada. Hamını yığıb aparırsınız. Bəli, tək bizim konsert Kölündə olacaq və çox yüksək bir konsert olacaq. Həqiqətən, mən buradan çox sağlığımı bildirəm. Və çox sevinirəm ki, Avropada, Amerikada xalq konserti deyilən bir görüşü təşkil edirlər. Niyə görə? Çünki bizim Avropada, Amerikada yaşayan elə həm yerlərimiz var ki, elə yaşlı insanlarımız var ki, inan Vüska, mən bunun şahidi olmuşam da, ki elə insanlar var ki, çox belə ağır əməliyyatlar keçirdən insanlar var Vüsalə. İnan, həm uçağa qoymurlar gəlsin, həm uzaq yol çıxmağa qoymurlar. Vətən həsrəti ilə yaşayan böyüklərimiz var orada, həm yerlərimiz var. Mənim yadıma gəlir ki, bir dəfə Amerikada konserdimdə bir yaşlı anamız gəldi, mənə elə bildim, belə salam deyir, mən də əlimi verim, gördüm, əlimi öptüm, mən çox pis oldum. Belə bilirdim, nə olar, mən sizin əlinizdən öpmüyüm. Yəni, biz balacaların borcudur ki, böyüklərimizin əllərindən öpək. Mənə ağlaya-ağlaya dedi ki, oğlum, mən ürəyimdən çox ağır əməliyyat keçirmişəm. Mən vətənimin həsrəti ilə yaşayıram. Nə samolyota qoymurlar, uçağa qoymurlar, nə də uzaq yol qoymurlar. Yəni, mən ümumiyyətcə belə təşkilatçılara çox sağlamı bildirirəm ki, bu görüşləri təşkil edirlər. Və azərbaycanlı olaraq mən də fəxrlə, qürurla gedib azərbaycanlarımıza gözəl bayramın əhval-ruhiyyəsini yaşada biliriksə, nə xoş bizə. Allah-u Teala bizə gözəl bayramlar nəsib eləsin. Və nəyi də deyim, biz Novruz bayramına gedirik əslində. Ayın 9-u Novruz bayramı keçiriləcək. Mən sual verdim, niyə ayın 9-u? Dedilər, ayın 10-u, 11-i Ramazan bayramı girir deyənə, biz Ramazanda Novruzu belə keçirmirik. Ancaq Ramazanın öz bayramında qeyd eləyəcəyi Ramazan bayramını. Mən məhəttəl qaldım. Ona görə Ramazan girməmiş, Novruz bayramını möhtəşəm keçirdirlər. De görüm, buradan şəkər baxlaba aparırsan. Əlbəttə ki, aparam. Desəydin qabaqcadan, mama sənə xonça tutardı. Həmişə mən gedəndə, çox üzülsən, Büska. Mən hər Avropaya, Amerikaya gedəndə özümlə şəkər baxlavalar götürürəm. Bəhruz dostumuzu mən salamlayıram burada. Bəhruz, bəli, kulinarımız, çox əziz dostumuz. Çox yüksək şəkildə bağlantı aparam ora. Və istər-istəməz də belə qarşıma çıxan dostlarımda, Azərbaycanlarımızda mən o hədiyən olaraq verirəm. Bir atribut olaraq Azərbaycan bayram deyəndə nəyə də düşür? Şəkər bura, paxla, vaba bunlar çox gözəl bir şeydir. Mən də xaricə dostlarımı mütləq göndərirəm, aparıram gedəndə. Çünki bu bizim özəlliyimizdir, bizə xastır. Çox ölkələrdə Novruz bayramı qeyd olunsa da, bu bizdəki özəllik, bizdə can yandırmaq, hazırlamaq, o xonçanı qurmaq. İranda bircə var ki, bu çərəzləri falan,
hazırlayırlar, gedirlər böyükləri görürlər, əl öpməyə deyirlər, hədiyə aparırlar bir-birinə, bayramlaşmağa gəlirlər. Amma bu bizim kimi deyil. Yəni, şəkər burası, paxlavası, qoğalı, nə bilim, boyalı yumurta, səməni heç yerdə yoxdur. Bu yalnız Azərbaycandadır. Elnur, bu arada eşitmişəm, bu təzə eşitdim. Dedim ki, ay, mənə niyə qabaqca demədiniz, kəşk əvvəl bilərdim. Eşitmişəm ki, mənim dostum çox gözəl şəkər buran axışlayır. Səndən deyiblər ki, bir şey yox. Bacarır deyiblər. Mənim də var, yox, bilmirəm, qurban olsun. Doğrudan, amma var. Çəkə-çəkə bilirəm. Var, doğrudan bəylərimiz, məsələn ki, bacarırlar, nə olsun, naxış vurmaq gözəl. Çox çətin bir şeydir. Çətindir. Bəli. Mən ancaq siz nə edirəm? Hərdən görürəm ki, evdə əvvəllər eləyəndə deyirdim, ay, baba, evdən ad yazaq. Adımı yazırdım, elədim, bu mən eləmişəm, deyir, ay, bəla, içini, üstünü mən eləmişəm. Bir də naxışı da eləmişəm, naxışı da Elnur yazırdım da. Hə, yəqin o yazmağını Allah analarımızı, bacılarımızı o qədər var eləsin ki, Allah heç bir evi xanımlarımızsız eləməsin, ya Allahım. Xanımlarsız ev, nəinki ev, biz kişilər özümüz xanımlarsız deyərdim ki, mən nə bilməyə, heç nə. Bu qəşəkdir, ürəklə. Mən bunu ürəkdən deyirəm, vallahi deyirəm. Həqiqə, o heç nə, aydın məsələ. Mən Allah Taaladan arzulayıram ki, Allah heç bir evi məhz Azərbaycan xanımlarınsız eləməsin. Çünki Azərbaycanımızın xanımları bir başqa özəldir. Vallahi deyirəm, mən bütün Azərbaycan xanımlarının qarşısında baş əyirəm. Çünki mənim özümü də bir Azərbaycan qadını dünyaya gətirib, var olun, var olun. Başımızın tacı olar əziz xanımlarımız, analarımız. Var olun. Çox təşəkkür edirəm, əziz dostum. Hə, gəldik əsas məsələyə. Bəbəşlərə. Başqa nə ekskluzivlər var, Müska? Başqa bayaq deyirdin, ha? Yatmıram, saxlamaq lazımdır. Bax, ona görə də görüb necə saxlayıb, necə kömək eləyirsə. İndi Allah can sağlığı versə, Allah doğrudan da körpə uşağı olan analara da, ailələrə də səbir dözüm versin. Çox çətindir. Həm də uşaqlar ard-arda olanda, körpə uşaqlar onları saxlamaq. Bir də xuligan olunlar, ya xuligan. Nə istəyir? Dili yox, ağzı yox. Allahın doğrudan da ən, belə deyək də, saf, ən sakit varlığıdır ki, bizə möhtacdır. Sakit? Sakit? Yaman yanıqlısan əllərində. Sən yatmırıq, günlərlə yatmırıq. Müska, biri var ki, belə eləyirsə, biri var ki, belə eləyirsə. Can, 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 maşallah, maşallah. İstəyirdin, arzulayırdın ama, ne güzel arzuludur. Allah'a qurban ol, bəli. Allah arzuna çatdırdı. Müska, çox xuliqandılar, Müska. Bibiləri, gəlib görərsən inşallah. İnşallah. Deyəcəksən, bir gün verişə gətirər, ha? Götürərsən. Deyəcəksən ki, Elnur, bunları apar. Ay, ay, ay. O biri ilə biraz böyüsün, biraz özünə gəlsin. İnşallah. Hələ bir ay olub. Hə? Olmuyub ya da. Yox, ayın 8 olacaq da bir ayı. Noyabrın 8-i idi. Biri 8 zəfərdə olub, 8 noyabrda. Bir də seçkilər günü doğuldu. Bir də seçki günü oldu. Bəli, bəli. Ona görə mən İnan balamız, bir də Məhəmməd balamız. Muhammed, Məhəmməd yox, Muhammed. Muhammed. Mən əslində hamı Məhəmməd deyir, deyirəm, yox, sözün kökü Muhammeddir. Və Azərbaycanda da izin verilmirdi Muhammed yazılı. Amma bir aydır ki, artıq izin verilir. Çox sevinmişəm buna. Və o indi pasportun belə... Hə, biraz adlarla bağlı problemlər yaşanır ki, adların doğrudan yazılması falan. Bəli, amma Azərbaycanımıza o qədər gözəl inkişaf gedir. Azərbaycanımıza o qədər sevirəm ki. Şükürlər olsun. Azərbaycanımızda o qədər insanlara şərait yaradıblar ki, və çox sevinə-sevinə bu xəbəri işidəndə o qədər sevindim ki, yəni planım, yəni plan deyəndə ki, yəni ad istəyib fikirləşirsən də, dedim, ya Allahım, nə olar mənə izin ver bu adı mən istifadə edəyim. Və mənə bu xəbər də gələndə dedim, yaşasın ya Azərbaycan. Azərbaycan bu izini ki verdi. Artıq bir aydan çoxdur ki, izin verilib, Muhammed adına icazə verilir. Muhammed, nə gözəl. Biz sənin paylaşımlarına ancaq bunları götürə bilirik. Zatən uşaqların üzü görünmür. Əl-əyaq görürük ancaq biz və tamaşaçıları. Amma... Bu mənim piraşkimdir. Can, boşuna dönürüm. Şəkər buradır. Şəkər buradır. Allah qorusun, Allah saxlasın, gözü dolusu görəsin. Amin, Allah bütün balaları qorusun. Allah biləyimizi qorusun. Amin, inşallah. Allah ahumuzu qorusun. Allah inşallah camkamızı qorusun. Rasimin də çox gözəl balası var. Allah bütün balaları qorusun. Hamısını, hamısını. Mən ama deyirdim ki, çox üzr istəmək hər kəsən. Deyirdim, ay Allah. Bu biri böyük, balacanı görsə, çox qısqancılıq eləyər, yenəsə. Amma hərdən də belə götürqə elədim ki, yox, bu uşağı başqa cür tanımışam. Həqiqətən də düşündüyün kimi o qədər
xarakterli uşaqdır. Dinən o uşaq bir dənə paxıllıq kimi göstərir. Aha, nə edir? Bax necə? Heç nə. Belə heç elə bil ki belə bir şey yoxdur. Böyük kimi öz rəftar eləyir. Deyirəm ki, inam, ay inam, gəl Muhammed'i bax, Muhammed gəlir düzdür, belə baxır qıraqdan, belə, əli ilə tuturam, belə sığallayıram Muhammed'i. Ha, o da sən neyini yerim? O da imkan vermir bizi yatmağa. Uşaq təzədir də dayan bir elə öyrəşsin, alırsın bir dünyaya indi yeni gəlib. Ay qurban olum, yeməyi verdin. Altını dəyişdirdin. Ağır rəhmətin oğlu yat da, yatmır ki, yatmır. Yo, yo, yo. Belə özə. Ən çətin dönəmdir, qaz çıxarma var. Yedin, sonra qaz çıxar, belə-belə. Başımı ki, ben belə üzürsəm, hər kəsdən. Başımı ki, yatsı qoydu belə. Təzə gəlir, belə yatıb. Təzə gəlir, bu sonu. Təzə gəlir, nədir yatıb? Sən qənimin gəlir, belə o. Mən bu arada deyim. Bilmirəm, nə vaxt göstərəcək, nə vədə də təqdim eləyəcək. İnşallah. Amma inan balamız, Allahım, bir insan bir insan necə kserks ola bilər? Amma bu bizim amasına oxşuyor. İnam sənə çox oxşuyor. Ha, inam eynəm mən ama. Eyni, Allah Hüsana, necə çox oxşuyor. Hərəkətləri də mənə. Gözlər, Hüsana. Baxış, qaşlarını çatmağı. Yəni, Hüska. Baxanda Elnur, bu sənin kserksındır, maşallah Hüska, olsun. Qurban sənə. Bax, məndə belə bir xüsusiyyət var, mənim əziz qardaşlarım. Acından belə baş ağrı pristupun tutsun, stolun da üstündə 20 növ yemək olsun. Məni öldür sevmədim yeməkdirsə, yəni sevmirəmsə, belə ağrım olsun yeməyəcəm də onu. Ay Allah, bu qədər... Eynən uşaq elədir. Yemək gətirir, anası verir, anası deyir ki, nə olar, ye bunu, ye. Hərdən olur da yemir. Deyirəm, qurban olum, sən bir dən ver mənə o yeməyə baxım. Yeməyə götürəm, görəm ki, yeməkdən bir cür hərdən olur da, toyuq qaynadanda bir cür iyisi gəlir. Deyirəm, o uşaq yeməyəcək onu. Öldürür özünü, o uşaq yemir onu. Deyirəm ki, ona nəsə bir şey qat, gətir. Gətirir, deyirəm ki, bana onu yiyəcək. Eynən özüm hərəkətləri də, xasiyyəti də Allah haqqı deyirəm. Çox xarakterli bir uşaqdır. İndi bir söz deyim də. O uşaq vaxtında biz nə qədər analarımızı, atalarımızı incitmişiksə, onlar da indi hərdən deyir, axı uşaqlarda, o bəzi uşaqlar var, günəyini mən dünyaya gətirməzdiniz, eləməzdiniz, öyrətməzdiniz deyirlər, balan olar, görərsən, çəkərsən mən elədiyini, sən 100% mama ilə papa elədiyin, Elnur, özün kimi bir oğlun olsun. Eylən, eylən. Mən çox deyibləri, mən o qədər titiziydim, Allah son illər, artıq uzun illər keçdi, mən bu xasiyyətini yığışdıra bildim. Şükürlər olsun ki, deyə bildim. Amma Dilək də xarakterin uşaqdır. Çox. Mən onu fikir verdim. O verilişdən bir dəfə gəlmişdin, ay, və bir uşağı qıcaqlamışdın. Dəhşət. Və o videoya baxdım, dedim, ay, Rüska. Bildirmir, amma o mütləq onu nə vaxtsa sənin üzünə vuracaq ki, sən belə elədin. Allah qorusun. Mən söz azadlığını heç vaxt kəsmirəm. Yəni, biz rahatıq, rəfiqəyik, danış, deyək. Çünki uşaq özünü ifadə etməlidir. Etməsə, gedib başqa yerdə küməsə edəcək. Bu da doğru deyil. Ən yaxın dostu sən olmalısan. O tərəfdən, məsələn, övladına yaxın olmaq bağını sevirəm. Yəni ki, doğru edir. Amma bir meyvəni adam götürüb nə qədər orasını burasını çevirər ki, bunun üstündə bir nöqtə varsa mən onu yemeyim. Sizin keç olmuşsa onu götürür. Bizimki heç yaxın durmur. Ona hazır çəkilməli, gətirib verilməlidir. Eynən. Çox pis xasiyyətiniz var, bəyəfəndi. Rüska, stolun üstündə su olsun. Məni öldür, o suyu özüm götürür. Deyəcəm ki, mama, ya üzürsəm, xanımı deyirəm, xanımı çağırın, deyirəm, su verdə içim, deyir, ay, bala, burdan da nə olur, onu götür. Deyirəm, yox, öyrəşdirmişsiniz məni. O da elə, su orada da belə, özə çağırır. Gəldi, davay onu ver mənə. Çox xarakterlidir, Rüska. Bu xarakter deyil, bu tənbəllikdir, deyim sənə. Dur, ayağa, gəl, mənə oxu. Gəl, gəl, mənə oxu. Hansını istəyirsən, gələcək indi oxu, hamısı sənin. Sizin yeni versiyasını. Sözləri Vüsal Əlizadə, musiqisi mənə aiddir. Rüska, buyur dinlə. Sən unutmaq üçün hər gün, hər gecə yalvarıb Tanrıdan mən güc istədim. Günahsız qəlbimə zülm edə-edə səni həyatımdan silmək istədim. Düşündüm, asandı ayrılıq demək, arxama baxmadan çəkim gedim. Üz-üzə gələndə çırpındı ürək, yaşardı gözlər.
ellerim tutuldu dilim. Teşekkür ederim Büska, ben sana. Ne güzel ritme, sağ mısınız? Bunu yeni görüntüsünü de eledik. Bildim, gördüm. Çok geçerim. Yazmıştım da sana. Böyle, böyle. Ama doğrudan da çok güzel olup, bir başka olup. Böyle. Çok teşekkür ederim. Ben sana teşekkür ederim Büska. Her zaman bana böyle sürprizler eleyende, gönderende ki. Büska bak bir tane dinle, bilirim ki neyse var orada. Çok sevindirir beni. Değerin için çok sağ ol. İnşallah seni sevindirsin. Amin inşallah. Reklam fasilesinde de tostunuzu eleyə bilərsiniz ama nur çörəyiniz olmalı. Sen kendi dünyanın toprağında
sen kendi dünyanın toprağında yürüyorsun. Geç konuşmuştuk, oysa hiç konuşmadan anlaştık. Bazı şeyler var ki söylenmiyor. Biz seninle susarak sözleri açtık. İnsan acılarla hıvransa da ve o aşkla bir daha dolsa da dünyasını yeniden kursa da düşlerle gerçekler ayrı ayrı yaşa. Sen de benim kadar gerçekleri görüyorsun. Beraber olamayız benim kadar. Bir başka dünyanın insanısın yolcum. Sen kendi dünyanın toprağında ölüyorsun. Sen de benim kadar gerçekleri görüyorsun. Beraber olamayız benim kadar biliyorsun. Bir başka dünyanın insanısın yolcum. Sen kendi dünyanın toprağında ölüyorsun. Sen benim kadar gerçekleri görüyorsun. Beraber olamayız benim kadar biliyorsun. Bir başka dünyanın insanısın yavrucuğum. Sen kendi dünyanın toprağında. Teşekkür ederim. Var olun, sağ olun. Vay Ülbiye, sen neler eledin. Allah bu sesi çok görmesin Azerbaycan'da. Amin, inşallah. Şükür, siz var olun. Çok adam okuyor, çok güzel okuyan ifaçılarımız var. Evet. Çok istedadlı musikçilerimiz var. Ama bu sesin yankısı... Ama tarihe düşenler tek tüklerdir. Evet, bu sesin okuyan çoktur. Hansı kapını açsan okuyan çıkar. O kim demişti? Soyducu da çanı görsen ki muğannini çıkar içinde. Hakikaten. Yok, aslında Elnur doğrudan da biz o kadar eziyet çekirik seçim eləyəndə. Gündelik efir için bazen qınayırlar. Gündelik efir için muğannini tapmaq, qunaq tapmaq çok çətindir. Ve bir nəfərin də enerjisi, yəni o belə deyək də potensialı tab gətirmir bəzən. Hər adamın axı dolu-dolu bir sərvət yatacaq qədər mahnıları, mövzuları danışılacaq işi olmur. Ona görə bu təktük insanlardır məsələn sənə dostlarımız. Amma mən bunu heç də sən məsələn sən nəyə görə edirəm? Çox üzürsəm hər kəsdən. Vüsalə ilə mən İnanın ki, belki bir 30 ilə yaxındır ki, bir evin adamları yox deyə. Bu, yəni, təbii, bu səmimiyyət var. Bəli, səmimiyyətdən gələn bir sən deyirəm, çox üzr istəyirəm mən. Vüska, bu mən sənə şamil eləməzdim. Bu, başqa aparıcılara aiddir. Vüsalə xanımın şükürlər olsun ki, elə hürmət sahibidir ki, İnanmıram ki, kiməsə desə o gəlməyəcək. Bu mümkün deyil. Yox, azdır onu, deyirəm. Bu adamlarımız azdır. Başqa verilişlər... Bəli, başqa verilişlər bu kəlməni istifadə eləsin ki, məsələn, biz getmirik hər verilişə. Bəli, açıq bəli. Deyirəm. Bəli. Amma onun Vüsalə xanıma heç aidiyyatı yoxdur. Onun bir neçə seçilən illərini bu sahəyə... Mən deyəm ki, məsəl üçün, necə ki, müğənilər çoxdur. Eynən də günü gündən gündə bir aparcı çıxır. Amma yaxşı ki çıxır. Yaxşı ki çıxır ki onların içindən peşəkarlar illərini
boşuna yani keçirtmeyen aparıcılarımız var. Həqiqətən elə aparıcılar var, elə müğənnilər var ki, 50 il də oxuyur. Baxıram, deyirəm ki, bu nə edib, nə verib Azərbaycan incəsənətinə? Bu aparıcı kimdir? Niyə nə olsun illərlə var, amma bir şey yaramır. Həqiqətən yaxşı ki var onlar. Onlar var ki o peşəkarlar seçilir onun üçün. Çox doğrudur. Çox təşəkkür edirəm. Əslində həqiqətən də mənim seçim etməkdə çətinlik çəkdiyimiz dediyim tərəfi, yəni yaxşıları tapmaq üçün çətinlik çəkirik. Bəzən sənətkarlarımıza səslənirəm, böyüklərimizə özüm danışıram, hərdən görürəm ki, məsələn bəzən telefonlara cavab vermir, elə sənətkarlarımız var ki, efirlərə gəlmirlər. Axtarıram, araşdırıram, özüm tapıram, zəng edirəm, deyirəm, bax bəzən qınayırsınız. Siz gəlməsəz biz bəs kimləri göstərək? Axı unudulur, axı yaddan çıxır, axı bu dünya, bəli, bu dünya kimləri unutmadı. Ona görə mütləqdir ki, siz gündəmdə olasınız, gözəl işlərinizi göstərəsiniz. Valla o mühtəşəm əsərləri, o sərvətləri saxla evdə yatsın sandıqda. Hə, nə olsun, nə olacaq? Amma Azərbaycan musiqisi üçün yazmışsınızsa, hazırlamışsınızsa, onun üçün səy göstərmişsinizsə, mütləq ki, göstərməlisiniz. İndi şükürlər olsun, o qədər müasir dövrümüzdə kanallarımız çox, o qədər verilişlər var ki, dəvət, okey, hər yerə getmirsiniz, o seçdiyiniz, okey, hər dəfə zəng eləyəndə böyük sayğıyla, böyük hörmətlə, xoş sözlərinizlə, xoş rəftarınızla mindən milyon eləyirsiniz qəlbimizi, şəxsən öz adıma danışıram. Bax, elə ona görə də çox rica edirəm ki, yanımızda olasınız, efirlərdə görünəsiniz, dəvətlərə gələsiniz, mütləqdir. Bax, belə işte mən ona görə bayaq elə Ülviyyəyə də dedim ki, hələ bu, sonraki belə deyək də, o sənətkarlarımızın yanında gənc pakaliyində, gənc nəsildir. Bəli, bəli. Yəni Ülviyyəyə dedim ki, ixtiyarın yoxdur qalmağa, geri çəkilməyə. Okey, bir neçə saat ərzində mən düşünürəm ki, həyat yoldaşı da, ana da, bacı da, doğmalar da, övladı da baxar, hər işini yoluna qoyarlar. Amma icazə varsa, şərait varsa mütləq onu dəyərləndirmək lazımdır. Tamaşaçını belə səsdən, belə ifadan, belə istedaddan aralı qoymaq olmaz. Elnura efirlər deyəndə Elnura deyir, vay, mən yox. Deyirəm, məndə mən yox, elə şey yoxdur. Amma bizim planlı günlərimiz vardı. Elnura özü bilir ki, o günlərdə mütləq ki, harada olmalıyam və olur. Çox sağ ol əzim, nə yaxşı ki varsa. Sən çox sağ ol ki, həqiqətən hər verilişdə də insanın eynəsi belə açılmır. Elə bilirsən, hər getdiyimiz ev, düzdür, bizə o açılan qapılar gözəl açılır, amma mən hamı demək deyiləm. Elə sənət insanlar var ki, onlar efirə çıxanda deyirəm ki, ya Allah, sağ-salamatçılığınla bir problem olmadan bu verilişdən çıxsın, getsin. Nə mənada? Yəni, elə təzə insanları, elə abır həyatını gözləyən sənət insanlar var ki, bəzən abırsız aparıcılar öz verilişlərində onları sındıra bilirlər. Mən o aparcı düzdür, aparcı hesab eləmirəm, onlar bəzən yox, çox reytingə işləyir, amma məsələn, hər ev belə ev olmur axı, hər ev sahibəsi, sahibi belə olmur axı ki, qonaqlarını gözəl şəkildə qarşılasın və ürək istədiyi kimi, o qonağın ürək istədiyi kimi onu da yola salsın. Ona görə, Büsqa, mən çox sevinirəm ki, nə yaxşı ki, sən varsan. Nə yaxşı ki, Xəzər televiziyası və Xəzər televiziyasından yanaşı bir çox kanallarımız var ki, tək tük olsun da verilişlərimiz var ki, adam ürəklə gedə bilir ora. Onlardan həqiqətən az da olsa var. Bəli, çox şükür. Çox sağ olun. Və harada var belə mama ki, belə gözəl, müqtəşəm pirok hazırlasın bizə. Səhər-səhər artıq pirokumuz hazırdır. İstəyirəm ki, dilimliyim, biraz qoyduq ki, soysun biz reklam fasiləsində. Mühtəşəm ətri var pirokumuzun. Yuska, mən ama yemeyeceğim o piroktan. Niye? Bizde belə bir adet vardı. Yemeyen de yani ev apardı. Ev apardı. Bizde de yedi var apardı yoksa. Canım zannet. Mütləq ki, tadına baxmalıyıq bunun. O qədər yumuşaqdır, pambıq kimidir. Mən yenə də deyirəm, süngər keklərdəndir. Bu resepti mütləq qızlar, xanımlar yadda saxlayın. Mama, bir də keçək reseptin üstündən. Mən istəyirəm, deyək qızlarımız bilsinlər, xanımlarımız. Bu pirokumuza 4 yumurta, 1 stakan, yarım pesok dökmüşük. Əvvəlcə yumurtanı pesokla bir yerdə çalmışıq. Ondan sonra ona 1 stakan süt döktük və stakanın başı yarım yağ döktük, vanil, 2 stakan yarım un, 1 stakan ləpə, çəkilmiş ləpə və yaxud yarım stakan da tökmək olar. Onları qarışdırdıq, bir yerdə unla qabartma tozunu da ələkdən keçirdik və qarışma əlavə elədik,
Sonra hemen kabı yağlayıp onu da içerisine döküp koyduk sobamıza. Neçə dərəcədə bişiririk? 180 dərəcədə, hardasa 30-35 dəqiqəyə. Təşəmiz pişir. Bax bir göstərirəm yumuşaqlığına. Hər cür ləfə. Keçən dəfələrdə də quru meyvələrlə eləmişik. Eləmək olar. Yəni bax belə bu dəfədə belə bir çəkilmiş ləfə ilə elədik. Bu mənim dəyəyim buna. Bir dənə bunu yiyəcəm, gün ərzində bir şey yemeyəcəm. Viska nəsə bir nəfər gəlmədi ora, Viska. Viska bir nəfər gəlmədi ora. Sən bilirsən, bugün qonaqlardan nəsə mən çəkinir, utanır. Nə məsələ? Əla dəyər ki, əla dəyər ki. Niyə gəlmirsən? Onu istəməyirdim, bugün yemək zadı olacaq. Baxdım ki, yoxdur. Mama, cahid ağzı nə idi mama? Yo, əmirəm. Mama belə elədi, bugün elə bildim yeməyə. Yo, sev, axtı sevməyə başlayalım. Yiyən, desən ki, mən bununla yeyim. Veriş bitəndə. Mama, mama, bir dənə pirok, mama, bir dənə pirok. Yo, veriş bitən ki, yeməyə yeməyəsən. Bütün telefonlarınızı açın, hazır saxlayın. O bura gəlsə, o istəsə onu, tüm sosial şəbəkələrdə bir abur edəcək. Yox, kimi mən yemək yiyəcəm, şiniyat yesəm, iştahım öləcək, ona yerə gəlir. Onu da düşünür, abi, biləsən. Əslində, onu düşünmüşəm mən. Belə şey yoxdur, yemək yoxdur. Biləsin. Biləsin. Yemək yoxdur bugün sənə. Bugün sən ac qalacaqsan. Amma sabah möhtəşəm bir bayram proqramı ilə qarşınızdayıq. Çünki 8 Mart Beynəlxalq Qadınlar Günüdür. Və çox dəyərli tamaşaçılarımız, izləyicilərimiz ölkənin hər yerindən, ölkə xaricindən belə bizə mesajlarınızı göndərin. Görüntülü şəkildə ailənizi, sevdiklərinizi, bizi, ola bilər bizi də təbrik etmək istəyirsiniz, çəkirsiniz, təbrik edirsiniz, göndərirsiniz İncə Səhər Xəzər səhifəsinin mesaj qutusuna, direktinə və bizə həmin mesajlar, həmin görüntülər gəldikdən sonra sabahki proqramımızda yayımlayırıq. Proqramımızda görəcəksiniz ki, ekranın bir tərəfindən məhz biz bunları davamlı olaraq təqdim edəcəyik. Sevdiyiniz xanım ola bilər, doğmalarınız ola bilər, əzizləriniz ola bilər, valideyniniz ola bilər. Mütləq ki, onları təbrik edib bizə göndərin. Ən gözəl təbriki, ən təsirli təbriki hədiyələndirəcəyik və hədiyə verəcəyik. Keçən dəfə də dedim və bizim Cahanın ana mahnısı ilə də çəkib postlarınızı göndərin. Çünki orada da söz vermişəm ki, mütləq ki, kim gözəl təbrik göndərsə, gözəl bir paylaşım etsə və baxış sayı çox olsa, mütləq ki, ona da hədiyə verəcəyik. Və biz indi bu məqamda nə edirik? Rasim piyano arxasını almaq istəyirəm, çünki bu ayaqını danışmışıq ki, Rasim, mən səni göndərirəm piyanonun arxasına, sənə doğma olan, belə deyək də, hər musiqiçinin aləti onun üçün çox əzizdir, deyərdim ki, bəzən özü qədər çox sevir o aləti. Rasimin də studiyada belə bir məkanı var ki, ora toxunulmazdı da, ancaq ən yaxın, ən doğma insanlar əyləşə bilər onun qədər ki, orada bir düyməni belə yerin dəyişəsən. Rasim, bugün bizim piyanonun arxasında səndən bir xaricim olacaq, əziz dostum. Biz bir əvvəlki dövrlərin neçənci illərə dəlalət edir? Haradasa bu təxminən neçənci illərin oyunuydu? 95. Hə, biz uşaq idik də. Biz uşaq idik. Mən o dönəmi necə xatırlayıram? Super Mario oyunu var idi. Hamımız oynamışıq da. Belə gedir deyək. 90-cı illərdə idi. 90-cı idi. Çünki artıq biz böyümüşdük, amma o oyunu oynayırdıq. Hə, bax, o Super Mario oyununda... Mən Murat Belolar'a görə gəlmişdim. Mario'ya görə yox. Yox, yox, onu təqdim eləyəcəyik. Sən canlı ifadı ilə göndərmişəm ora. Biz görüntülər verəcəyik və onun səsini almışıq. Gözəl bir rubrika hazırladıq ki, burada maraqlı bir görüntü olsun. Və həmin o oyundakı səsləri, notları belə sən yerli yerində oturub piyanonla bizə təqdim eləyəcəksən. Bacararsan. Çalışarıq. Çalışarıq. O zaman biz başlayaq. Vaxt itirmədən. Elnur deyil, həz stupka eləsin. Təqdim edək. Xasiyyəti mağırdı ya, bilirsən. Bən Marion sözünüzə söz deyən yoxdur ya. Aha. Ne güzel. Bir tane o padvalı. Çatıramayın ya. Uşaklarım yadıma çıkıyorlar. Ne güzel. Ne güzel.
sağ ol Uraz. Getdi. Çıxdı yuxarı. Evə getdi uşa. Sən Azərbaycan bir yolu elə də. Elə orada olmuşkən bir gözəl melodiya eşidək səndən. Hansı növ eləyir Nur bəy? Mən istərdim ki, belə olar mı oxuyaq? Dünən də belə olar mı müəllifi Göhər Həsənzadənin doğum günüdür. Bəli, Göhər xanım. Təbrik edirəm. Belə olar mı? 20 ildən sonra akustik versiyada Rasimin Barmaqlarının sehrində. Rasimin istəyi və Rasimin ideyası ilə bunu oxuduq. Nə gözəl. Təşəkkürlər, buyurun dinləyin. Dinləyin. Həsrətin sönmən nə oldu? Ürəyim için yanar gedər. Həsrətin taliyimə silinməz bir ləkə saldı. Ürəyim sənin üçün üsyan edər. Xəbərin varmı? Etdiklərini Tanrı bağışlar mı? Qismətindəki seçim yalan edər. Bəxtimi diz üstə çöktürdüm, sənə borcu varmı? Xatirən keçənləri yıxıb gedər. Belə olarmı? Sən məni bu dünyaya bağışlayar mısan? Sən alın yazım əllə paylaşar mısan? Gecələr yanındakı buz dolanırmı? Günahlarında səni hər an izlər. Gecələr tənha otağımda səssizlik dolarmı? Sevgimin qəzəbindən səni izlər. Xəbərin varmı? Etdiklərini Tanrı bağışlar mı? Qismətindəki seçim yalan edər. Bəxtimi diz üstə çöktürdüm, sənə borcu varmı? Xatirən keçənləri yıxıb gedər. Belə olarmı? Sən məni bu dünyaya bağışlayar mısan? Sən alın yazım əllə paylaşar mısan? Məni həyata küstürməyə ne haqqım varmı? Sən mənim çəkdiklərimi anlayar mısan? Sən itirdiyim ömrü geri qaytarar mısan? Belə olar mı? Təşəkkür edirəm. Belə olmaz, vallah belə olmaz. Ay, tez-tez belə gözəl işlər eləyin. Belə işlər siz olmaz. Çox təşəkkür edirəm. Elə bir gözəl proyekt təqdim eləyəcəyik. Bir dənə bu açıqlamanı verəcəm, amma tam deyil. Elə hər bu verilişə, o moment yadıma düşəndə bu veriliş yadıma düşür. O...
Mənim çox əziz dostumu biz itirəndə vidaya mən buradan getmişdim. Bəli. Aygün bəyləri, Aygün. Ruhu şad olsun. Amin. Allah ona rəhmət eləsin. Amin. Həqiqətən də demək, o insanın repertuarından bir mahnı var idi. Onu mənə bir gün oturduq, dedi ki, niyə hamısını oxudun, mən oxumadın Kemal bəstələri içində? Dedim, valla sənin oxuduğun mahnını oxumaq üçün həm böyük bir cəsarət lazımdır, həm də eləmək istədiyimiz momentlər namısını eləyirsən deyə. İnsana moment bırakmırsan ki, orada nəsə maraqlı nəsə eləyək. Əlavəyə yerimiz qalır. Əlavəyə yerimiz olmur, o gözəl əlavələrə yerimiz olmur da. Amma onun bəstəsindən birini oxudum, Özün Günahkarsın, ha? Bəli. Kemal bəstəsi olan. Mühtəşəm əsər. O qədər gözəl onu ifa eləmiş, o qədər gözəl Rasim onu aranjman eləyib. Hər onu dinləyəndə həqiqətən özümü saxlayamıram, çox kövrələrəm. Bu yaxınlarda onu təqdim eləyəcəyik. İnşallah söz verirəm ki, onun təqdimatını elə bu verilişdə eləyərik. Mütləq, onu kliplən istəyirəm, təqdim eləyim. Və orada biz, Aygünün öz səsi var orada. Həqiqətən. Ruhu şad olsun deyirəm. O proyekt o qədər gözəl proyekt çıxıb ki. Və orada təsəvvür edin ki, Aygün cəpazonu çox yüksək. Yəni, böyük cəpazona xas olan sənətkar olub da o insan. Onu da, orada moment var, ən dəhşətli bir modulyasiyası var orada. Onu eləmək heç qadınların cəsarəti deyil. Təsəvvür elə, mən öldüm də o səsi dedim, onu mütləq eləməliyik də. Aygünlə sinxron biz onu elədik. Mən Rasimə təşəkkürümü bildirəm. Onu bu yaxınlarda söz verəm, o kliplənməz. Zəng eləcəm ki, Büska, gəlirəm verilişə. Məmuniyyətlə. Həqiqətən. Sevə-sevə yolunuzu gözləyəcəyik. İnşallah. Deyirdim, heç deməyəcəm. Hər şeyi açdım, qoydum. Və harada deməlidir? Başqa harada deyirlər sözlər? Var olasın. Elnur mənim əzizim, bir sınağımız var, bu sınaq sənilədir. Amma Ülviyə və Rasim də qatıla bilər bu sınağa, çünki hamısı uşaqlarla bağlı mütləq ki, bu gedişatı bilirlər. Mən şəkillər göstərəcəm. Bilirsiniz də, alimlərin, həkimlərin araşdırmasına görə uşaqların hərəkətləri, ağlaması, baxışı belə bir fikri ifadə edir. Onlar yəni dil açana qədər mütləq ki, bunu bizə bildirirlər də. Deyirlər ki, yəni nə bilim, çay istəyirəm, su istəyirəm, ağrıyıram. Necədir vəziyyət, ay Elnur? Maşallah. Nuş olsun, gəl çayını istiləyək sənin. Mən diyeta dəyəm, özə bu da diyetik piroqdur. Diyetik. Bəli. Mahu deyir ki, xala alladım, cedik deyir. Allah anamıza can sağlığı. Xala allada allada yedirdir, kilosu qalxıb. Mən elə şey fikir vermirəm. Hə, mən görüntülər təqdim edəcəm, daha doğrusu şəkillər təqdim edəcəm və bu şəkillərlə səncə uşaq nə istəyir? Arda-arda iki oğul balası olan bir bəy mütləq ki, bunları da bilməlidir. Ən azından evdə işidir. Rasim də görüb, təbii ki, uşaq balaca olanda, Ulya da görüb uşaq balaca olanda. Elə ona görə Cahan qrupu da, maşallah, hamının övladı var, Allah saxlasın. Elə ona görə siz də qatlı fikir bildirə bilərsiniz. Əgər Elnur bəy bilməsə, Rasim Ülviyə bilməsə, biz də fikirlərimizi bölüşərik. İlk bu görüntünü təqdim edəcəm, bax bu şəkili. Sizcə uşaq nə istəyir? İstəməkdən çox ağlayır, Hə də, yəni ağlayıb nə istəyir? Deyir ki, ay baba, götürməyə gedir oynamaq. Nə deyəcək orada? Necə ağlamağa oxşuyur bu? Görüntüyə baxanda bilir. Acıqlı ağlamaqdır bu. Acıqlı ağlamaqdır. Bax, şəkillər orada da var. Rahat görə bilərsiniz. Hamımızın problemi var, amma biz elə ağlamırıq. Ay, sağ ol. Uşaq. Gərgin bir dönəm keçirir, yəni gərginlik keçirir. Əslində, biraz da yazılır, stresli, amma bu uşağın nə stresi olacaq? Bilirsən, mənə uşaqlar görəndə biraz özü yığışdırır. Ay, Rav, bunun nə stresi ola bilər? Ver, yeyim, ört, yatıb gözlə canlısın. Mənə uşaqlar görəndə özü yığışdırır, deyir mi, o momentlərin görə bilmir. Oy, sən necə zəhmli ataymışsan? Tavrıla, zarmat eləyəm. Ay, növbətim, bax, uşaq, bu görüntü, baxaq, uzanıb. Gülür və əlləri ilə, ayaqları ilə oynayır. Hə, bu oynamaq istəyir də. Nə eləmək istəyir? Bu görüntü, bəli, yeyib, içib qarnı toxdur, köpü yoxdur, deyir, gəl oynayaq. Amma birazdan çönəcək. Hə, də oy, vah, vah, vah.
Və növbəti bir bu şəklə baxaq. Nə qədər qəşəkdir bunlar, ay Allah, Allah. Olmayanlara qismət eləsin, amma qədrini bilənə qismət eləsin Allah. Ha, bu telefonla danışır, deyir ki, gedir A-A-ya. Bir dənə... A-A nədir, bilirsiniz, deyim sizə. Nədir A? Bizim uşağın bir kəşfi var, o sevdiyi maşınlardır. Maşına da ad qoyub, A-A. İndidən bilir, ha, təsəvvür edəm. İnşallah, gələcəkdə yaxşıdır. Deyirəm ki, inam, nə istəyirsən A-A? Çölə çıxır A-A. A-A nədir, maşın? Bu uşaq məncə narahatdır. Bildirmək istəyir ki, ya nə isə istəyirəm, ya qulağım ağrır, ya narahatam. Məncə. Yox, əslində qulaq ağrısı o qədər sancılı, o qədər çox pis bir ağrı olur ki, uşaqlar belə sakit qalmırlar onda. Uşaq əgər yeyib, içib, qarın toxdur, sakit şəkildə qulağı ilə ya saçının tükü ilə oynayırsa, bu o deməkdir ki, artıq yavaş-yavaş həyatı dərk edib özünü tanımağa çalışır. Orqanlarını tanımağa çalışır, özü ilə məşğuldur yəni. Bu hal-hazırda qulağını bilir, burnunu bilir, ağzını bilir, ağzına gedən yolu bilir. Yəni, rahatdır hal-hazırda. Və növbəti bir şəkil. Aha. Yoga, yoga. Bu da yoga edin. Sizcə, əslində əvvəl bunu göstərim. Bu olmalıdır. Nə istəyir burada? Burada Burada deyir ki, gəl Jimmy'nin kinosunda məmiş, oradakı kim oynayır? Orada... Yox, heç nəyi də bilmir sizi, elə yalanlar. Biz elə şey bilmirik, qurban bütün əziyyətləri siz xanımlar bilir, çəkirsiniz. Bizimki nədir, uşağı oynatmaqdır, qurban olur. Ən sadəsi də əl ağzında. Acdır da. Acdır, əsin, sağ ol, sağ bax. Çox yemişdirsən, uşağa. Burada yemək istəyir, burada isə doymuyub uşaq. Baxın, bilində bilin. Birdən yoldaşın evdə olmadı, bir saatlik nə olar ki, bağazı olur. Bu cür iftar o istəyir. Doğrudan da belə eləyirlər, qabın arxası iyicə gecə bilər. Biz kişilər, biz hər bir şeyin asandığını bilə bilərik. Ən əsas, inan ki, valla deyirəm, hər gün yanımda, gün ərzində üzürsəm, doğulan uşağı 3 saatdan bir də yemək verirlər, səhv eləmirəmsə. Valla gözümün qabağında hazırlayırlar. Hər dəfə də deyirəm ki, bunu necə eləsən, bir döndə nəsə lazım olar, nəsə də olar uşağı götürərəm, çıxaram, nəsə lazım olar, riski də bir şey eləyək. Valla deyir, yadımda qalmır. Nə qədər istəyə, nə qədər soyuq qatmaq lazımdır, o nə qədər qaşığı belə yeməkdən çıxardırsa, bir də onu biləm ki, o yeməyi belə kəsirsən dəmir qabı. Şey götürəndə belə, onun belə qaşığı buradan belirsə, bir dən onu biləm. Qaşıq işi bilirsən. Nə yaxşı ki, onu bilirsə, yoxsa çox olardı. Bir də yeməyi verəndə salfetin belə qoyuruq, balacada da. Böyükdə avtomatik onun rezin hər bir şeyi var. Amma balacada belə salfetin belə qoyuruq. Heç olsa tutub yedizdirirsən mi? Əlbəttə ki, belə tuturam. Belə... Göz parmağını necə edirsən? Hə, onu bir dənə biləm ki, belə tuturam bura. Öz dəsmalını qoyuram çiğnimə. Ağız bütün saytlar başqa-başqa şeylər yazacaqlar, qurban olun. Təsəvvür edin. Niyə gözəl şeylərdir? Allah qismət edəsin. Dəsmalını belə qoyuram belə. Bunu da buradan qoyuram, deyirəm ki, baxın, pəncərədən baxır. Bu da belə durur. Çox gəşən də yəni. Nə gözəl. Allah qorusun, ya Allahım. Bax, bizlər doya-doya yaşamaq nəsib olsun. Hamımıza, bütün sevdiklərimizi olmayanlara. Amin, amin Allahım, amin. Bizim nə qədər zamanımız var, sponsor təqdimatı edim. Çünki Elnurun növbəti ifasını dinləmək istəyirəm. Yuska, mən indidən bilirsən, mən axtarışdayam. Hansı axtarışı, nəyini axtarışı? Mən artıq evləndirməyi düşünürəm uşaqlara. Ay, maşallah. Gecikmi sən, Elnur? Üçüncü, dördüncü sinifdə bunları evləndirəcək. Hərdən keçən balacı uşaqlar gəlində deyirəm, belə baxıram qızlara deyirəm, ay Allah, maşallah, maşallah, vaxt gələcək, həqiqətən, Allah nəsib eləsin, bütün valideynlər övladlarının şad günlərini görsünlər, Allah nəsib eləsin, indidən artıq araşdırırsan, axtarırsan, deyirsən ki, hə, nəysə. Amin, inşallah. Yaman baxdım. Ay, çox təşəkkür edirəm. Hə, nəsə sözdə də moğuşad elini. Mənim, bir sənə baxıram. Durmursan ananın yanında. Qurbanım Allahım, çox xoşbəxt insansan. Şükürlər olsun. Xoşbəxt övlad odur ki, Allah ona nəsib eləyir, valideynini ən azından bir az da olsun doyunca deyərdim. Düzü, heç vaxt valideynindən doymaq olmur. Allah heç bir övlada valideynsiz yaşamağı nəsib eləməsin, ya Allah. Amin. Və yaşayanlara da böyük səbir versin.
Allah sənin anavı, bizim analarımızı, valideynlərimizi başımızdan əksik eləməsin. Xoşbəxtçilikdir. Həqiqətən, böyük xoşbəxtçilikdir. Allah valideynlərimizin nəfəsini bizim üzərimizdən əksik eləməsin. Ya Allah. Mən də anamı, atamı buradan salamlayıram. Elnur özü də baxmayın, belə kaprizlidir, belə ərköyündür ya, çox ailəsinə bağlı biridir. Mən anamla tamamı nəfəsəm. Həqiqətən də, hərdən deyir ki, danışanda biz özü deyir, onların ayağına dəyən, daş mühəmmürəmə dəyəsin. Mən çox sevirəm onları, çox qorxuram. Əslində, özlərinə bildirmirəm deyir. Mən deyirəm, mənim 4 övladım var. Dörd övladım var, böyük oğlum atamdır. Can, Allah ömür versin. İki dənə kızım var anam. İki dənə balaca. Allah korusun. Hamısını, əzizlərimizi, doğmalarımızı sabahki bayram gününə özəl hazırlaşırıq. Siz də özəl hazırlaşın. Sevdiklərinizi bizim vasitəmizlə təbrik edin. Çəkin, göndərin, incə səhərdə yayınlansın. Qoy sevdikləriniz təbriki bizdən görsünlər. Mən düşünürəm ki, bundan gözəl hədiyə ola bilməz. Və tamamlanır proqramımız. Çox təşəkkür edirəm, əziz dostum. Mən sizə təşəkkür edirəm. Çox minnətdaram canım. Rəşqə, sənə var olun. Yeni işlərinizdə, gözəl işlərinizdə mən sevə-sevə gözləyirəm sizi. Mən də hər kəsi bir daha bu bayramlar, yəni Novruzda da Azərbaycanda olmayacağım, sabahki bu gözəl qadın, Beynəlxalq Qadınlar Günü münasibətlə bütün xanımları təbrik edirəm. Və ayın 10-11-i gözəl Ramazan ayımız başlayır. İnşallah Allah bu gözəl ayımızı bizə nəsib eləsin. Və Novruzu da istəyərdim elə Novruzla təbrik edeyim. Aynə gözəl. Burada olmayacağım deyənə. Novruz Qarabağdadır deyəcəm. Onu da aranjmanı razım və Elvinə səfərə təşəkkürüm bildirəm. Buyurun, dinləyin. Ey ulu Türkün dünyası, Novruzumuz mübarək olsun. Şanlı üç renkli bayrağın, otlar yurdu diyarında, koy galansın ulu ocağın. Bahar yurda elimize açır bıcağın. Bu bahar, bu bahar başka bahardır. Bahar yurda elimize açır. Şeker bura bakma.